səhv edib ərmi əvvəldən göstərmişəm. Bu sözləri müğənni Xatirə İslam hər şey daxil verilişində qonaq olarkən deyib. Sənətçi bildirib ki, ərini göstərməsinə peşman olub. Dünyanın hər yerində ulduzların aləsi maraqlı olub. Kişini göstərmək normal deyil. İndi göstərməyəndə söz çıxır ki, boşanıblar. Pis öyrəşdirmişəm. Qeyd edək ki, Fəxrəddin adlı şəxslə aləli olan Xatirənin Emil adlı oğlu var.